Şəhid Məmmədov İsmail Fazilov. 27 yanvar 2001-ci ildə Quba rayonu Yerli kəndində anadan olmuşdu. O, 15 sentyabr 2008-ci ildə Yerli kənd 1 nömrəli orta məktəbin 1-ci sinifinə qədəm qurmuşdu. 2017-ci ildə məktəbi bitirdikdən sonra elə həmin ilin 15 sentyabrında Quba Dövlət Sosial-İqtisadi Kollecinin Turizm və onun təşkili ixtisasına qəbul olmuş və burada təhsil almışdı. Məmmədov İsmail 28 oktyabr 2019-cu ildə təhsilini saxladaraq hərbi xidmətə yollanmışdı. İkinci Qarabağ döyüşlərində iştirak etmiş və Tətər uğrunda gedən döyüşlərdə igidliklə vuruşmuşdu. Məmmədov İsmail 14 oktyabr 2020-ci ildə Tərtər istiqamətində gedən döyüşlər zamanı şəhidlik zirvəsinə ucalaraq şəhadətə qovuşmuşdu. Ruhun qarşısında baş əyirik, yiğit. Daim yaddaşlarda qalacaqsan. Şəhid Məmmədov İsmail.